baxana bütün bədənin belədir. Bax, bax, ay mənim qrupuma imtina göndərən nazir. Sənin oğlun bu əllə işləyə bilərmi gedib harada? 5 manat, 3 manat çörək bir qazana bilərmi? Kanalımıza 2-ci Qarabağ müharibəsi qazisi Elşən İbrahimov müraciət edərək deyir ki, o Beyləqan rayon ensaylı hərbi hissələrindən birinin müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu işləyib. 44 günlük vətən savaşı zamanı tank sürücüsü olaraq döyüşərkən onun idarə etdiyi tank vurulub və o yaralanıb. Qazimiz əlilliyinin təyin edilməsi ilə bağlı lazımi sənədləri göndərdiyi halda ona imtina gəlib. Yenidən müraciət etməsi üçün isə 6 ay gözləməli olduğu deyilib. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə tutaraq ona köməklik edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidək. Salam, mən 2-ci Qarabağ müharibəsinin qazisi İbrahimov Elşən Məhəmmədoğlu, Tovuz rayon, Əsir İstizaxan kəndindən adam olmuşam. Beyləqan rayon en sali hərbisədə müddətən artıq hərbi xidmət kimi xidmət edirdim. Döyüşlər zamanı mən tankist olmuşam, tankın sürücüsü kimi xidmət eləmişəm, iştirak eləmişəm. Sözüm buradan nazirlərimizədir, buradan o qrupa təyin edilən nazirlərimizədir və Ali Baş Komandanımızadır. Sizdən artıq dərəcədə xahiş edirəm, mənə bir dənə köməkli eləsiniz. Mənim hər bir sənətim, hər bir kağızlarım hazırdır. Bu mənim xəstəlik haqqında şəhadətnaməm. Məşdəqada aldığım epikrizdir. Hər bir kağızım, hər bir sənədim var. 3 dənə xəstəxanada yatmışam mən. Mən ağır yaralıyam. Başımdan ağır travma almışam. Maşınıma faqotla vurublar tankımı. Və tankdan çıxandan sonra tank partlayıb, tullayıb erməni evinin içinə. Başımdan qantuja travma almışam. Gecələr yata bilmirəm. Dərmənə pul çatdıra bilmirəm. Mən bütün bədənim, bax, bütün bədənim belədir. Bax, bax, ay mənim qrupuma imtina göndərən nazir. Sənin oğlun bu əllə işləyə bilərmi gedib harada? 5 manat, 3 manat çörək pul qazana bilərmi? Müddətən artıq işləyirdim mən. Əgər mənə əlil döydümsə, əgər mənə qrupa təyin eləmirdinsə, qoydum üstümdə işləyirdim, də nə mənə təxsis edirdin? Bütün kağızlarım hamısı hazırdır. Mən indi deyirlər ki, sən İkinci səfər göndərmək üçün sən 6 ay gözləməlisən. Mən yanvarın 9-unu gözləməliyəm ki, mən gedim qrupa təyin eləsinlər, ondan sonra mən 5 manat pul alayım. Mən indi nə ilə dolanmalıyam? Atam 1-ci Qarabağ müharibəsinin veteranı da 80 manat pul alır. O 80 manatdan biz nə tər dolanaq? Anam xəstədir, atam veterandır. Biz nə tər dolanaq? Biz kimə deyək dərdimizi? Sizdən artıq tərəzə xahiş eləyirəm. Mən bundan savayı 6 dənə medalım var. Mən medalları, əgər canım ağrıyırsa, mənim bütün bədənim belədirsə, başımda qantuja travma, mənə kömək eləmirsinizsə, mən bu medalları nəyirəm? Mən nəyirəm bu medallara? Mən bu dəqiqə gedib bir başqa işdə işləyəmirəm. Mənim əlim tutmur. Bax, bu əlim tutmur. Bax, bu təzə sağalıb bəlim, amma bu əlim tutmur. Bədənim təmiz yanıqdır. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Cənab prezidentimiz, cənab nazirlərimiz, məni işdən qardaşlar, sizdən artıq dərəcədə xahiş edirəm. Mənə bir köməkli eləyəsiniz, mənə dəstək durasınız, sizdən artıq dərəcədə xahiş edirəm.